Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə yerkökünün insan orqanizminə olan faydalarından danışacağım. Bundan əlavə yerkökünün şirəsi haqqında və yerkökü ilə necə pəhriz saxlamaq olar bu barədə sizlərə məlumat verəcəm. Bilindiyi kimi kök ən faydalı meyvə köklərdən sayılır. Onun tərkibində karbohidratlar, azot maddələri, çoxlu vitaminlər, efir yağları, protein və askarbin turşuları, lesitin və s. var. Yerkökiyə narıncı rəng verən beta-karotindir. O vaxtından qabaq qocalmanın qarşısını alır, immun sistemini möhkəmləndirir və orqanizmə müsbət təsir göstərir. Beta-karotin tərkibinə görə yalnız şirin bibərdən geri qalan yerkökü dadına görə onu qat-qat üstələyir. Karotin qaraciyər fermentləri ilə qarışıqlı təsiri nəticəsində əla antioksidanta, A vitaminə çevrilir. O, orqanizm hüceyrələrinə məhv edici təsir göstərən azad radikalların əmələ gəlməsinə mani olur. Hipertoniya, artrit, bədxassəli şişlər, katarakta və aterosklerozun inkişafının qarşısını alır. Maddələr mübadiləsinin normallaşmasına, əqli və fiziki inkişafa, görmə qabiliyyətinə müsbət təsir göstərir. Başqa karbohidrat pəhrizlərində olduğu kimi, yerkökü pəhrizinin əsas xüsusiyyəti orqanizmə hər gün yeni və daim yeniləşən hüceyrələrin əmələ gətirməsi, həmçinin hormon və fermentlərin sintezi üçün vacib olan zülal yaratmasıdır. İndi isə sizlərə, yerkökü ilə necə pəhriz saxlamaq lazımdır, onun qaydaları izah edirəm. Pəhrizin ziyanlı cəhəti anemiyaya gətirən qidada zülalın uzun müddət olmamasıdır. Hemoqlobinin sintezi üçün təkcə mikroelementlər, dəmir və maqneziyum deyil, həmçinin zülal da lazımdır. Zülal qıtlığı nəticəsində orqanizmdə əzələ toxumalarının azalması baş verir. Bitkinin üst qatında faydalı maddələr toplandığına görə onun qabığını nazik soyduqda həmin maddələr itkiyə getmir. Cavan yerkökünü soymadan axar su altında şotka ilə tərtəmiz yuyaraq istifadə etmək daha yaxşıdır. Meyvə köklərini çiğ halda yemək daha faydalıdır. Tərkibində təbii selluloza olduğuna görə yerkökü pis həzm olunur və ondan əsasən salatlara qatqı şəklində istifadə edilir. Yerkökündən faydalı şirə düzəltmək olar. Dietoloqlar yerkökünü termik şəkildə hazırlamağı məsləhət görmürlər. Dadı və faydalı keyfiyyətləri itirdiyinə görə proseduru arıqlama zamanı yerkökü və çoğundur yüksək qlikemik indeksinə görə rasiondan tamamilə çıxarılır. Yerkökünün tərkibində orqanizmdən toksin və xolesterini çıxaran təbii selluloza çəkini azaltmağa kömək edir. Enterit və kəskin formada mədə xorası olmadıqda hər gün yerkökü şirəsini içmək olar. 10 gün qəbul edilən yerkökü pəhrizi çox sadə və primitivdir. Həmin müddətdə yalnız yerkökü və xama yeyilir. Böyük həcmdə yerkökü sürtkəzdən keçirilir və bir az xama əlavə edilərək gün ərzində yeyilir. Sutkada bir dəfə bişmiş yerkökü hazırlayıb qəbul edilir. Həmin pəhrizə riayət etdikdə minimum 5 kiloqram çəki itirmək olar. 10 gün qəbul edilən yerkökü pəhrizi babasilin müalicəsində mühüm rol oynayır. Vitamin qıtlığı zamanı yerkökünü qida ilə qəbul etmək faydalıdır. 100 qram yerkökü şirəsi sutka normasını təmin edir. İndi sizlərə yerkökünün şirəsi necə hazırlanır onu izah edirəm. Yerkökü şirəsinin çox qəbul edilməsi dərinin saralmasına səbəb ola bilər. Körpələrə yerkökü şirəsini 2-ci, 3-cü aydan bir neçə damcı su ilə qarışdıraraq vermək olar. Yerkökü pəhrizindən mədə bağırsaq sistemi xəstəlikləri zamanı, hamiləlik və laktasiya zamanı istifadə etmək yol verilməzdir. Yerkökü şirəsindən başqa 3 gün ərzində bu yeməyi hazırlamaq lazımdır. Orta ölçülü 2 yerkökü sürtkəzdən keçirilir, üzərinə limon şirəsi sıxılır, 1 çay qaşığı bal və hər hansı bir meyvə əlavə edilir. 3 gün ərzində gündə 3 dəfə qəbul edilir. Növbəti gün bir qədər kartof və kiçik quru çörək tikəsi yemək olar. 5-ci gün normal qidaya keçmək olar. Mümkün qədər çox su və yaşıl çay qəbul etmək lazımdır. Hər şey normal alındıqda 2-3 kiloqram çəki itirmək mümkündür. Əziz dinləyicilər, deyilən məsləhətlərə əməl edin ki, öz sağlamlığınızı qorumuş olasınız.